Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Ümid edirik ki, yaxşısınız. Bizim bugünkü mövzumuz deməli, xilafət dövründə idarə etmə, torpaq və vergi siyasəti olan dərs olacaq. Elə isə çox vaxt itirmədən sizlərə müəyyən dərs barədə qısa bir məlumat verim. Sonra isə keçsalıq suallar və tapşırıqlara. Bildiyimiz kimi, Ərəb işğal dövründə bütün hakimiyyət Ərəb canişinin əmrində olmuşdu, əlində olmuşdu. Və Azərbaycan, eləcə də Qafqaz, digər torpaqlar Ərəb xilafətinin tərkibinə daxil edilmişdi. Bu Ərəb əmirliyinin iqamətgahının mərkəzi isə Dəbil şəhərində yerləşirdi. İlk vaxtlar yerlə yanlılar idarəçilikdə geniş istifadə edilirdi və eyni zamanda, belə deyək ki, yerlərlə işğalçılar arasında o qədər də vəziyyət pis deyildi. Amma sonradan get-gedə əhalinin narazılığının artması və bu gələcəkdə 8-ci əsrdə üsyanlara, 9-cu əsrdə isə Babək xilafətinin, daha doğrusu Babəkin xilafətə qarşı, belə deyək ki, mübarizəsinə gətirib çıxardacı idi. Bütün Qafqaz eyni zamanda Azərbaycanın cənubu istisna olmaqla ayrıca bir əmirliyə çevrilmişdi bildiyimiz kimi. Eyni zamanda əmirliyin mərkəzi Dəbildən Bərdəyə qədər köçürülmüşdü. Xəlifənin təyin etdiyi əmir isə mülk idarəçiliyi həyata keçirməklə bərabər buradakı Ərəb hərbi qüvvələrinə də komandanlıq etmişdi. Ərəblər Azərbaycanda əsasən Xəzər sahil vilayətlərdə möhkəmlənməyə xüsusi diqqət yetirirdilər. Ərəb-Xəzər müharibələrinin bildiyimiz kimi olması eyni zamanda burada həmin dövrlərdə Sasani dövlətinin mövcudluğu və s. hər tərəfdən Ərəb dövləti belə deyək ki, güclənməyi düşünürdü. Çünki şimaldan Xəzərlərin, cənubdan Sasanilərlə mübarizə, eyni zamanda qərb tərəfdən Bizansla mübarizənin aparılması Ərəb xilafətini əlbəttə ki, zəiflədəcəkdi. Həm də ki, məhz Xəzər sahili zonaları ələ keçirmək xilafətin ən azından donanma cəhətdən güclü olmasını da gətirib çıxarda bilərdi. Köçürmə siyasəti. Xilafət Azərbaycanın mövqeyini möhkəmləndirmək üçün köçürmə siyasətindən xeyli istifadə elədi. Və eyni zamanda o ölkəni, bildiyimiz kimi Azərbaycana 3 bölgədən daha çox, Suriyanın şərqindən, Bəsrə və Kufə bölgələrindən Azərbaycanın Dərbənd, Beyləqan, Tiflis, Ərdəbil, Dəbil, Bərdə və Təbriz şəhərlərinə bildiyimiz kimi xeyli dəstə ərəbləri köçürtdü və burada hərbi məskənlər adlanan rabatları meydana gətirdilər, rabatlar yaradıldı. Ərəblər isə bildiyimiz kimi burada yerli əhalinin hesabına saxlanıldı. Ərəblər Dərbəndə ələ keçirdikdən sonra əvvəllər Suriya və İraqdan köçürülmüş 7000 müsəlman ailəsini qalada və onun yaxınlığında yerləşdirmişdilər. Bundan sonra Ərəblərin Azərbaycanın kütləvi köçürülməsinin mühüm nəticəsi kimi ölkəmizə İslam qəti olaraq möhkəmləndi və ən azından xristiyanlıq və eyni zamanda digər dinləri ən azı ölkənin belə deyək ki, böyük bir hissəsindən təmizləmiş oldu. Və eyni zamanda ölkənin şimalında, dağlıq zonasında, bildiyimiz kimi Albaniyada xristiyanlıq dini yayılırdı və eyni zamanda ölkənin cənub hissəsində isə zərdüşlük dini meydana gəlmişdi çoxdandan və eyni zamanda ərəblərin yürüşü nəticəsində məhz bu dinlərin nümayəndələrinin sayı həm azaldı, həm də ki, İslam ölkədə qəti olaraq möhkəmləndi. Torpaq səhvliyi formalarına keçid alsaq, deməli, Ərəb xilafətinin dövründə əsas 5 torpaq mövcud idi. Birincisi divan idi, ikincisi iqta, üçüncüsü mülk, dördüncüsü vəqf və beşincisi icma torpaqları idi. Unutmayaq, divan dövlətə məxsus torpaqlardı və gəliri birbaşa dövlət xəzinəsinə daxil olurdu. Bitdi. Sonra iqta, hərbi qulluğa görə verilən torpaqlar idi. İqtanın iki forması var idi. Bağışlanan iqta və nəsildən nəslə, bu bildiyimiz kimi nəsildən nəslə keçirdi. Bir də icarə edilən iqta, bu şərti idi bildiyimiz kimi. Vəqif dini idarələrə məxsus torpaqlar idi və məscidlərin, pirlərin ixtiyarında idi. Mülk torpaqları bildiyimiz kimi yerli feodalların irsində olan torpaqlar idi və sahibi feodal və yaxud malik adlanırdı. İcma torpaqları isə kəndlilərə, cəmaatın torpaqları idi. Vergi əsasən bu torpağın üzərinə düşürdü bildiyimiz kimi. Bəli, vergi və mükəlləfiyyətlərə nəzər salsaq, əsas vergi və mükəlləfiyyətlər hansılardır? Bildiyimiz kimi, Ərəb xilafəti Azərbaycanı tutduqdan sonra əvvəllər Sasanilərin vergi siyasətindən müəyyən dərəcədə istifadə edilədilər. Tək vergi siyasətindən deyil, həm də idarəçiliyindən də istifadə edilmişdilər. Amma sonradan qismən dəyişiklik elədilər. Ən sonda isə ilk xəlifələrin dövründə bildiyimiz kimi vergilər xeyli yüngül idi. Amma sonradan ard-arda vergilərin əlavə olunması həddindən artıq vergi problemi ilə əhalini eyni zamanda Ərəb xilafətini üz-üzə gətirdi.
Deməli, 3 əsas vergi formasını bildiyimiz kimi, 2 əsas vergi formasını sizlərə çatdıraq. Birincisi, xərac idi. Əsas vergi xərac, torpaq vergisi idi. Bu, məhsulla alınırdı, bildiyimiz kimi. Və eyni zamanda cizyə. Cizyə isə can vergisi idi. Cizyə xristiyanlardan, yahudilərdən və ölkənin cənubunda və digər ərazilərdə məskunlaşmış digər din xadimi, eləcə də zərdüştlərdən alınırdı. Xəlifə Əli vergi sayəsində ədalətli islahat keçirdi. Əkilməyən torpaqdan xərac alınmasını dayandırmışdı. Əməvilər sülaləsinin dövründə isə bildiyimiz kimi Əməvilər sülaləsinin hakimiyyəti dövrü 661-750-ci illərə qədər davam etmişdi. 725-ci ildə əhali və əmlak siyahıya alınır və əlavə vergilər qoyuldu emalatxanalar üzərinə. Və bu nəticədə həddindən artıq vergi probleminə gətirib çıxartdı. Bildiyimiz kimi burada Ərəb ağalığı dövründə müsəlman əhali, eləcə də yeni əldə edilmiş daşının əmlaka və hərbi qənimətə görə iki əsas torpaq forması meydana gəlmişdi. Bir, xüms, ikincisi zəkat idi. Xüms əsasən daşına bilən əmlakdan alınan torpaqlar idi. Eyni zamanda hərbi qənimətdən də alına bilərdi. Zəkat isə sadəcə və sadəcə ehtiyac içində olan müsəlmanların xeyrinə bu belə deyək ki, vergi əhalidən alınırdı. Və ən sonunda 7-ci əsr, 8-ci əsrin ortalarında Abbasilər sülaləsi hakimiyyətə gəldikdən sonra vergilərin miqdarı həddindən artıq yenə artırılır. Ölkədə problemlər yaranır, bir-birindən çəkişmələr. Ən sonunda Abbasilər dövlətinin dövrü, Abbasilər sülaləsinin dövründə bildiyimiz kimi Babək üsyanı olur. Babək üsyanından sonra ardınca Ərəb xilafəti zəifləyir, dağılır və yerində bir sıra yarımüstəqil dövlətlər yaranır. Bunlardan sonrakılar isə məhz Azərbaycan ərazisində yaranan Şirvanşahlar, Sacilər və Salarilər, eyni zamanda digər dövlətlər olmuşdu. Keçid alaq sualları. Xilafətin Azərbaycanda tətbiq etdiyi köçürmə siyasətinin məqsədi nə idi? Azərbaycan ərazisində bir Azərbaycan ərazisində güclənmək, ikincisi Azərbaycanın digər yadelli dövlətlərin əlinə keçirməsinin qarşısını almaq idi. Sual 2. Ərəblərin ağalığı dövründə Azərbaycanda sosial-iqtisadi inkişafa dair sxem qur. Sxem siz qura bilərsiniz, mən burada göstərə bilməyəcəm, amma müəyyən məlumat verim. Ərəblərin ağalığı dövründə Azərbaycanda sosial-iqtisadi inkişaf. Ərəblərin ağalığı dövründə Azərbaycanda heç bir sosial-iqtisadi inkişaf baş verməmişdi. Xüsusilə Əməvilər sülaləsinin dövründə əhalinin həddindən artıq səhiyyə alınması, əmlak üzərinə vergilər, eyni zamanda emalatxanalar üzərinə rüsumların artırılması nəticəsində artıq ölkədə sənətkarlıq, ticarət, kənd təsərrüfatı tənəzzül etməyə doğru gedirdi. Abbasilər sülaləsi də bu vergi siyasətini və torpaq bu vergi siyasətini davam etdirdi, amma buna rəğmən ölkə həddindən artıq pis vəziyyətə düşmüşdü. Sual 3. Ərəb müəllifi Əl-İstəxrinin məlumatlarına əsasən ərəblərin Dərbəndə köçürülməsinin səbəblərini yazın. Uşaqlar, burada deməli Əl-İstəxriyə aid məlumat vardır. Əl-İstəxri deyir ki, Dərbəndə köçürülməsinin səbəbi deməli burada müəyyən məlumat yazılıb. Orada, yəni Dərbənddə yaşayan adamlara tapşırılmışdı ki, Xəzərlərin İslam torpaqlarına keçə biləcəyi yolları qorusunlar. Ona görə də yalnız 8-ci əsrin sonunda Ərəb-Xəzər müharibələrinin tam başa çatdıqdan sonra ərəblərin Azərbaycana köçürülməsi başlanmışdı. Dayandırılmışdı daha doğrusu. Belə. Yəni burdan nə nəticə çıxır? Ərəblərin Dərbəndə köçürülməsinin əsas səbəbi Xəzərlərin hücumlarının qarşısını almaq idi. Sual 4. Xəzəryanı bölgələrin Ərəb üçün strateji əhəmiyyətini deyək. Birincisi, əsas bildiyimiz kimi əsas liman şəhərlərinin Xəzər dənizi ətrafında yerləşməsi bu bir. Eyni zamanda Xəzər dənizindən donanma yaratmaq imkanı bu iki. Üçüncüsü isə Xəzər ətrafı zonalardan balıqçılığın inkişafına təkan verə bilərdi. Balıqçılıq və digər ticarət işləri onların inkişafına səbəb olacaqdır. Bu 4-cü sual idi. 5-ci sual. Ərəblərin vergi siyasətini özündə keçirən sxem tərtib et. Deməli, Ərəblərin vergi sistemi bölünür. Deməli, Ərəblərin vergi mükəlləfiyyətləri hansılar idi? Deməli, 4 mükəlləfiyyət var. Birincisi xərac idi. Xərac. Deməli, torpaq vergisi idi. Məhsulla alınırdı. Cizyə can vergisi idi. Din müsəlman olmayan əhalidən alınırdı. Deməli, üçüncüsü xüms idi. Daşına bilən əmlakdan və eyni zamanda hərbi qənimətdən alınan vergi idi. Dördüncüsü isə zəkat idi. Bu da pis günlərdə insanlardan ehtiyacı olarsa, əhalinin həmin insanların, müəyyən qrup insanların ehtiyacını ödəməsi üçün idi. Belə dəyərli izləyicilər, ümid edirəm ki, bəyənmiş olarsınız. Sağ olun, salamat qalın. Gələn dərslərdə görüşərik. Hələlik.